Alşura adı. Türkiyədə əzəmətli Alşura matəm mərasimi keçirilib. Moskvada da müsəlman məscidlərində Alşura mərasimləri keçirilib. Müxtəlif ölkələrdə Alşura mərasimləri keçirilir. Aşura günüdür. 1370 il bundan qabaq İmam Hüseyn əleyhissalam onun ailə üzvləri və silahdaşları Kərbəlada Yezid ibn Muaviyənin qoşunları tərəfindən qətlə yetirilib. O vaxtdan indiyədək Aşura günü Məhərrəmayın 10-u Aşura mərasimi qeyd olunur bəqurcu yə saxlanılır. Məşəddədadaş məscidində də İmam Hüseyn əleyhissalamə əzadlıq məclisi təşkil olunmuşdu. Məclisə gələnlərin ard-arası kəsilmirdi. Məşəddədadaş məscidinin axundu Hacı Şahin bu günün əhəmiyyətindən danışdı. Bildirdi ki, bu gün qanun qılınca qalib gəldiyi gündür. Onun sözlərinə görə matəm tədbirləri məsələn ictimai tərəfidir. Bu gün haqqı sevən insanlar, haqqın tərəfdarları haqqı nəzildiyi gün şadlıq keçirə bilməzlər. Sanki haqqın nəzilməsini etirazlarını bildirirlər. İmam Hüseyn əleyhissalam məktəbi, mərhəmət məktəbidir. İmam Hüseyn əleyhissalam son anlarına kimi düşmənlərinə dua edirdi, haqqa dəvət edirdi. Son anlara gedər onlara xeyr duası verirdi. Hətta onu öldürənlərə rəhmətlə, mənəviyyatla yanaşırdı. Ona görə də insanlar arasında mərhəmət hissinin artmasına ehtiyac var. Yoxsa insanların yad olunması, ehtiyacı olan insanlara imam əhsanı verilməsi çox bəyənilən əməldir. Arşura günündə əslində az bir dəstə mənəvi baxımdan böyük bir qoşuna qələbə oldu, qələbə çağıldı. E, və bu qələbəni də şərtləndirən əsas cəhət, cəhət bu kiçik dəstənin fədakarlığı və haqqa bağlılığı idi. Bu mübarizəni e, əbədiləşdirən, Arşuranı qəlblərimizdə yerləşdirən əsas xüsusiyyət bundan ibarət idi ki, e, deməli Bu mübarizədə zərərə qədər şəxsi mənfəət yox idi. İmam Hüseyn hansısa bir hakimiyyət həvəsi ilə mübarizəyə qalxmadı. Yalnız insani dəyərlər uğrunda, mənəviyyat uğrunda mübarizə apardı və mənəviyyata qənimkəsilmiş, insanlığa qənimkəsilmiş şəxslərə qarşı qalxdı və bu mübarizədə e, şəhid oldu, canından keçdi amma hədəfindən dönmədi. Nəşəddadaş məscidindədi. İmam Hüseyn əleyhissalamı azad etdirdilər. Məclisə iştirak edənlərin əksəriyyətinin gənc olması diqqətimizdən yayınmadı. Əlbəttə Aşura günü İmam ağamızdan şahidət çünürdü və bütün insanlar da bunun üçün gəlir. Əsas məqsədisə onun gələbilər və öz sevgi və sevgilərini, məhəbbətlərini Həzrət Hüseynə (ə.s) bildirmək üçündür. Məqsəd budur. Və bir dəcə bu İmam Hüseynə (ə.s)in əsası insanların birliyi, sevgisi, məhəbbəti və onların bir-birinə olan qardaşlığının ən rəmzi nümunəsidir. Bu gün İmam Hüseynə sibətdir. Hamımız yığışmış ol. Allah İmam Hüseynin qətliyyətinə lənət eləsin. İmam Hüseyn bittiin ən böyük nümunədir. Ona baxıb ibrət ötməliyik hamımız. Bir misal mən kimi. Qafqaz müsəlmanları idarəsinin təşəbbüsü ilə Ağşura günündə məscidlərdə xeyriyyə məqsədi ilə qan vermə aksiyaları təşkil olunmuşdu. Hacı Sultan Əli məscidində də təşkil edilən qan vermə aksiyalarına da onlar da insan qoşuldu. Donorlar bu aksiyaya hər il qatıldığını və bunun əhəmiyyətli olduğunu qeyd edidirlər. Hər ölkəlim bölənsən qan verirsən. Allah bilirik ki biri var gəlib zəncir döyüb o heç bir bekar gədə. Bir də var ki bildik ki qan balaca uşaqlara, yəni qan lazımdır. Yəni bu kimin ki qan çatışmazlığı varsa, o insanlara sualdır, daha suabı var. Əxminə bir 10 il olardı verirəm. Elə bir ki Allah yolunda verir ki kimə sənə lazımdır götürsünlər də qanınızdan. İndi yəni, sağlam qan da veririk. Mərkəzi Qan Bankının həkimi Elnar Əbbasova da qeyd etdi ki, səhər sadlarında artıq 40-a yaxın insan qan verib və belə aksiyaların təşkil olunması əhəmiyyətlidir. Qan verən zaman həmin qan orqanizmdə parçalanır, hər 3 aydan bir qan özü parçalanır, 120 gündən bir yenisi yaranır. Qan verən zaman qan hüceirləri yenilənir, bərpa olunur, yenidən çavand hüceirlər yaranır orqanizmdə. Bu gün Allah xatirinə əhsa məclisləri təşkil olunur, nəzirlər verilir. Narayə Loğmanqızı Üzeyir Əsəfoğlu intiras. Bu gün Aşura günü ilə bağlı təzəpir məcəzidində 1368 il əvvəl Məhərrəm ayının 10-cu günündə Məhəmməd peyğəmbərin nəvəsi, İmam Əlinin oğlu İmam Hüseynin İraqın Kərbəla çölündə 71 tərəfdaşları ilə birlikdə həlak olmaları ilə bağlı İslam dəyərlərindən bəhs edən məclis quruldu və matəm mərasimləri keçirildi. Təzəpir məscidində matəm mərasimlərinə gələn insanların ard-arası kəsilmədə. Həmçinin Aşura günü ilə bağlı Təzəpir məscidində qan vermə aksiyası da təşkil edildi. Hər bir qan verən şəxs tibbi təlimata uyğun olaraq həkim müayinəsindən keçdikdən sonra qan verdi. Hər bir insanın orqanizmasında sağlamlaşma prosesi gedir. Bəzi xroniki xəstəliklər sağalır, bədəndə xolesterinin miqdarı azalır, əsəb sistemi sakitləşir, yuxu normallaşır. İnsanda gələcək infarktın, insultun qarşısı alınır. Mütəmadi qan verərsə insan, onda qammaqlobulin fraksiyası artıq immunitet möhkəmlənir, bəzi xəstəliklərə yoluxma qabiliyyəti azalır. Xanım Əliyeva vurğuladı ki, mərkəzi qan bankında qanla keçən infeksiyalar bütün standartlara uyğun yoxlanılır, sertifikatlaşdırılır və daha sonra ehtiyacı olan xəstələrə veriləcək yığılan qanlar əsasən talassemiya və gen xəstəliklərindən əziyyət çəkənlərə veriləcək. Allah təala bütün xəstələrə şəfa versin. O cümlədən arz edirəm Azərbaycan xalqımızı belə qan vermədən bütün o xəstə evladlarımıza qan vermə yolunda köməkçi olsun. Çox sağ olun. Salamu alaykum. Qan edin. verməyə getmisiniz. Özünüz necə hiss edirsiniz? Çox yaxşı hiss edirəm. İstəyirəm bizim şahidlərə kömək olsun, şahidlər ailəsinə, xəstələrə Bəli, həmişə hər il əgər mən qan verməklə kiməsə kömək olursa, kiməsə yaraz sağalırsa, mən özümü xoşbəxt hiss edirəm. Özünüz hiss edirsiniz. Yaxşı. Qan verməyin məqsədi məqsəd talassemiya xəstələri üçün vacibdir və köməkdir. Hər bir müsəlmanı qan vermə mərasiminə dəvət edirəm. Aşura günü ilə bağlı Qafqaz müsəlmanları idarəsinin sədri şeyxülislam Hacı Allahşükürpaşazadə, onun müavinləri Hacı Salman Musayev və Hacı Sabir Həsənli aksiyada iştirak edərək qan verdilər. Allahşükürpaşazadə jurnalistlərə açıqlamasında bütün əzadarlara başsalığı verdi. Biz Aşura gününü daha çox hiss edirik. Çünki İmam Hüseynlə birlikdə bizim Qarabağ şəhidlərimiz var. Biz şəhidliyin nə olduğunu çox gözəl bilirik. Allah bütün şəhidlərə rəhmət eləsin. İnşallah bizim işğal olunan torpaqlarımız geri qaytarılacaq. Bütün qaçqın və məcburi köçkünlərimizin öz yurd yuvalarına tezliklə qayıtmasını Allah Taala'dan diləyirik. Hacalla Şükürpaşazadə bildirdi ki, Səhiyyə Nazirliyi qanverma aksiyasını təkcə Aşura günü deyil, mütəmadi olaraq keçirməli idi. Amma bu bu bir proqram şəklində olmalı da gələcəkdə Şəhriyyə Nazirliyi öz proqramında bunu qoymalıdır ki, gələcəkdə inşallah kimlər istəsə gedib öz qanını bu Aşura günü deyil və bütün il ərlində İmam Şəyin yolunda, Karbala yolunda, şəhidlər yolunda hətta kim qan vermək istəyirsə, niyyət eləyirsə, gedib qanını verə bilə. Və sırf məsələ bundan ibarətdir. Şeyxül İslam təklif etdi ki, gələcəkdə Şəhriyyə Nazirliyi qan vermə ilə bağlı bisi proqramazlasın. Yəni insanlar təkcə Aşura günü deyil, başqa günlərdə də bütün il ərzində İmam Hüseynin yolunda, şəhidlərin yolunda niyyət tutaraq qan vermək istəsə, bunu edə bilsin. Bəzən bizə Avropada, başqa yerlərdə xor baxdılar. Deyirlər ki, bu insanlar başa düşmür, qan çıxarırlar. Əslində şəriət də belədir ki, istər başqasına zərbə vur, qanını çıxar, öldür, istərsə də öz qanını çıxar. İkisi də eyni günahdadır. Ona görə də ən yaxşısı ehtiyacı olanlara qan verməkdədir. Azərbaycanın digər rayonları kimi Qubadada da Məhərrəmlik ayının 10-cu günü münasibəti ilə Aşura mərasimi keçirilib. Yerli sakinlər məscidlərə axışaraq İmam Hüseynə olan sevgilərini bir daha nümayiş etdirib. Saat 12-də mərasim iştirakçıları tərəfindən qətlin siması ilə bağlı mərsiyələr deyilib, dualar oxunub. Qafqaz müsəlmanları ilə əlaqəsinin şimal bölgəsi üzrə nümayəndəsi Axund Nayibsəddarovun bildirdiyinə görə bütün məscidlərdə mərasim sakit şəkildə və qaydalara uyğun təşkil edilib. Əmashabından aslında olmayaraq Kubada bir cümləri həqiqətən mən gördüm ki, bu millətin bölgə ehtiyacı var İmam Hüseynə. Məzəhbindən əsl olaraq sünnəli şiali bütün Qubanın kənd məscidlərində, uşqar kənd məscidlərində də İmam Hüseyn üçün əzan saxlanılır, Quran xətb olunub, nohalər deyilib, marselər deyilib, sinəzənnər deyilib və bu günləri ümumiyyətlə desək bu Quba bölgəsində dini durum çox yüksəksə